Xocalıda daha 3 nəfərə məxsus insan qalıqları aşkarlandı. Kəlbəcər şəhərinə böyük qayıdış. İlin sonuna dək yaşayış binaları təhvil veriləcək. Rusiya-NATO oyunu və Qafqaz. Bölgədə nəhənglərin münaqişəsinin yeni ocağı alovlanır. İsmayıllı-Laxıç yolunda körpü çöktü. Nəqliyyatın hərəkətində çətinlik yarandı. Maşın bazarında vəziyyət, son qərarlar Toyota Priusların satışına necə təsir göstərdi? Salam, hər vaxtınız xeyir olsun. Studiyada Nərmin Salmanovadır. Azadlığına qovuşan Kəlbəcər böyük qayıdışa hazırlaşır. İlkin mərhələdə 57 ailə doğma yurduna qayıdacaq. Sakinlərin məskunlaşacağı evlərin ilin sonuna dək təhvil verilməsi planlaşdırılır. Böyük qayıdışın növbəti dayanacağı Kəlbəcər. Bura Kəlbəcərin Zəfər prospektidir. Ərazidə 6 ədəd 4 mərtəbəli binalar və 9 ədəd fərdi evlərin tikintisi davam edir. İşlər hava şəraiti və relifin çətinliyi nəzərə alınmadan sürətlə gedir. Məqsəd isə birdir. Sakinlərini Kəlbəcərə, Kəlbəcəri isə sakinlərinə qovuşdurmaq. Ermənilər işğal müddətində burada da daşı daş üzərində qoymayıb. Kəlbəcər isə dağıntıların fonunda dirçəldilir. Onu dirçəldənlərin arasında ilə keçmiş məcburi köçkünlər də var. Mən özüm Kəlbəcər rayonu Cəmil kəndindənəm. Keçmişdə 30 il bundan qabaq Kəlbəcər rayonu gözəl bir şəhər idi. Gözəl bir rayonuydu. İndi 30 ildən sonra gəldik Kəlbəcər rayonun abadlaşdırmağına. Mənim üçün çox gözəl bir gündür ki, gəlmən Kəlbəcər rayonun yenilənməsi uğrunda özüm canından başına iştək edirəm. Tikintisi davam edən binalar 3 girişdən ibarətdir. 4 mərtəbəli binalarda sakinlərin rahatlığı üçün liftlər də nəzərdə tutulub. Binaların zirzəmi hissəsi avtomobillər üçün dayanacaq kimi istifadə olunacaq. Hər binada 27 mənzil olacaq, fərdi yaşayış evləri isə 39 mənzilli inşa ediləcək. Hal-hazırda gördüyünüz binaların hər birisi İsveçrə layihəsi üzərində, yəni tikilir, əsaslanır. Binaların tikintisində yüksək keyfiyyətli materiallardan istifadə olunub. İstər betonun keyfiyyətində, istər digər materialların keyfiyyəti analiz olunub, yoxlanılıb, hər birisi düzgün qaydada istifadə olunubdur. Azadlığının ən günəşli günlərini yaşayan Kəlbəcər öz yeni siması ilə sakinlərini qarşılamağa hazırlaşır. Kəlbəcərə ilkin etapda məhz bu evlərdə 57 ailənin köçürülməsi planlaşdırılır. Nəzrin Senzadə, Namiq Ağayev, İTV Xəbər, Kəlbəcər. Bugün isə Laçın şəhəri və Zabux kəndinə növbəti köç karvanı yola düşüb. Laçın şəhərinə daha 21 ailə, Zabux kəndinə isə 4 ailə olmaqla ümumilikdə 79 nəfər köçürülür. Doğma yurda qovuşanlar arasında vaxtilə oradan düşməndən qaçmaq üçün istifadə etdiyi nəqliyyat vasitəsinə indi Laçına geri qayıdan Cəfərovlar ailəsi də var. Dan yeri sökülməmiş düşən xoş təlaş, qarışıq emosiyalar, yola səbirsizlənən çamadanlar. Bir vaxtlar köçkün düşəndə təkcə əynindəki paltara gümanı gələn bu adamlar, indi genişlənmiş ailəsi, qutu-qutu əşyaları, bədənlərinə sığmayan qürur, sevinç, xoşbəhliklə doğma torpaqlara geri qayıdırlar. Sükan arxasından kameramızın obyektivinə əl yerləyən şahlardaydı. Bir gün əvvəl bu maşının köçə necə canbaşla hazırlandığına biz də şahid olduq. Şahlar dayı düz 32 il əvvəl Laçından 4 nəfərdən ibarət ailəsi ilə birgə çıxdığı nəqliyyat vasitəsi ilə doğma elinə geri qayıdır. 20 yaşında evinin qapısını qıfıllamağa belə macal tapmadığı vaxtda özünə söz verdiyi kimi. 92-ci il may ayının 9-u biz Laçından çıxanda Qayıq qəsəbəsi var. Ermənilərinə çox yaxın bir məsafədə yerləşir. Bax, orada elə bir o erməni tərəfdən güllə atırdılar. Maşında sürətlə gedəcək də fakt orada sübut var da, yəni güllə izi var. 2 dənə maşının arxa bortunu, böyür bortunu deyişib bu yandan çıxıb. Bəli, bax orada atırdılar. Nə bilim, indi o vaxtı qorxu, stres, nə deyim. Orada mən çıxanda dedim ki, mən bu maşını bir də
saxlayıb onu bir də qaytaracağım ona. Ona görə ki, mənim ata yazacağım. Ötən 32 ildə bu maşın Şahlar dayının yol yoldaşı, dostu, sirdaşı olub. Dönəm-dönəm nə qədər maddi sıxıntısı olsa da, ata yadigarından keçməyib. Neçə dəfə təklif gəldi ki, o maşın satılsın, ona yoldaşım razı olmadı. Mənim atam 7 ay xəstə yatdı. Ancaq bir dənə söz dedi, kəşki bir dəfə o torpaqlar gedib gəzəydim. Qaynanam onu kimi, qaynatam onu kimi. Bir dənə buna biz çox pis oluruq, təəssüf hissi keçirik ki, onlar gedib o torpaqları görə bilmədi. Amma belə özümüz çox qürur hissi ilə gedirik. Da bundan sonra qalan ömrümüzü öz vətənimizdə, öz torpağımızda yaşayıb, orada da canımızı o torpağa tapşıracaq. Bu maşının çörəyi ilə 3 xeyirli övlad yetişib. Onlar indi Laçını ancaq şəkillərdə görüb, valideynlərinin dilindən eşitməyəcəklər. Yurdu öz gözləri ilə seyr etməyə, havasını ciyərlərinə çəkməyə gedirlər. Qismət olsun, xeyir işlərini də doğma torpaqlarda etməyi düşünürlər. Xəyali Əziz, Sərxan Daşdəmirov, Fərman Salahov, İTV Xəbər. Bizim maşında 22 mülkü şəxs var idi. Ermənilər maşını tuneldən 200 metr məsafədə atəşə tutdu. 14 nəfər öldü. Mənimlə bərabər 6 nəfər əsir götürüldü. Hamımız yaralıydık. Tunel qırğınında ailə üzvlərini itirərək əsir düşən Laçın sakini Müşfiq Əliyev 1993-cü ildə Kəlbəcər rayonunu işğal edərkən tunelin qarşısında pusqu quran erməni silahlı dəstələrinin təhlükəsiz yerə getməyə çalışan dinc azərbaycanlıları gülləbaran etməsinin canlı şahidi olub. O 30 ildən sonra qayıtdığı Kəlbəcərdə başına gələnləri danışıb. Bu da vurdular. O döngədə. Bəli, bəli, o döngədə. Bəs o üçüncü maşın. Ağdərə yoldu, Tərtərə gedən yoldu. Səhər ayaq gecə ilə gəlib bu yolu tutub. Demək olar ki, o dağlar, daşlar, meşələr, demək olar ki, hamısı erməni olub. Erməni hərbiçiləri olmuşdu. Və biz bu döngəni dönən zaman artıq güllə səsləri eşitməyə başladı. Həmin zaman birinci maşın, KAMAZ maşın kabinini kaçırdı. Ön tərəfini vurdular. Ön tərəfdən, bəli. Nəylə vurdular? Burada avtomat silahla vurdular. Maşın yoldan çıxdı. Bura indi qazılıqdı. Burada ağaçlıq var. Maşın buradan aşağı düşdü. Onlar yenidən başladılar. Gülləri, maşına yağış kimi yağdırmalı. Anam maşın üzərindeydi. Bacım maşın üzərindeydi. Atam kabinkadaydı. Anam qışqıra-qışqıra düşdü. Kabinkaya, aşağıya dedi ki, içəridə nadirciri öldürüblər hamısını. Mənim də arxam var, nadiriyim. Öldürüblər hamısını. Və o yenidən qalxdı maşın kuzasına. Yaralı halda. Bəli, yaralı halda qalxdı və sonra onun əlləri boşaldı və arxadan vurdular. Mən burada yaralı vəziyyətdə yerdə uzanmışdım bu qanın içərisində. Və yenidən güllə səsləri, artıq ermənilər də bizim yanımızda idi, digərlər də qarşı tərəfdə idi. Bizim arxamızda bir Kəlbəcərdən, Günəşli kəndi səfələməyəmsə, Qəzərliki maşını, oxlarlı istiqamətdə həmin Qəzərliki maşını vurdular. Xocalı şəhərində 3 nəfərə məxsus insan qalıqları aşkarlanıb. Bu barədə Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, insana məxsus olması ehtimal edilən sümük fraqmentləri və qalıqlar Qala Dərəsi adlanan yerdə su anbarının yaxınlığında həyata keçirilən əsaslı bərpa quruculuq işləri çərçivəsində aparılan qazıntı işləri zamanı tapılıb. Hazırda hadisə yerinin tam müayinəsi istiqamətində işlər davam etdirilir. İTV Xəbərə baxırsınız. İsmayıllı Lahıc avtomobil yolunu birləşdirən əsas körpünün bir hissəsi çöküb. Nəticədə nəqliyyatın hərəkətində çətinliklər yaranıb. Əraziyə xüsusi təyinatlı yol istismar idarəsinin canlı qüvvəsi və texnikası cəlb edilib. Avtomobil yolları dövlət agentliyindən bildirilib ki, sel suları İsmayıllı rayonu Gəndov kəndində yolun bir hissəsini yuyub. Mütəxəssislərin iştirakından körpüyə baxış keçirilib, problemin aradan qaldırılması istiqamətində işlərə başlanılıb. Gəncəyə dolu düşüb, kadrları şərhsiz təqdim edirik.
Sabahabadda ev əşyaları ilə birlikdə yanıb. Yanğın hadisəsi rayonun Kövzubulaq kəndində Şahgəlin Əhmədova məxsus evdə baş verib. 240 kvadrat metrlik evin məişət əşyaları da sıradan çıxıb. Bərdədə canavar gecə saatlarında tövləyə girib, 20 baş xırda buynuzlu heyvanı parçalayıb, 30-unu isə yaralayıb. Hadisə rayonun Tumaslı kəndində Rıza Hüseynova məxsus təsərrüfatda baş verib. Rayon Baytarlıq İdarəsi və Qıda Təhlükəsizliyi Agentliyi təsərrüfata baxış keçirib. Tələf olan heyvanları Baytarlıq xidmətinə əməkdaşları dərmanlayaraq basdırıblar. Təsərrüfatda quduzluğa qarşı vaksinasiya tədbirləri aparılıb. Təsərrüfat sahibi ona külli miqdarda ziyan dəydiyini deyib. Ölkəmizdə bəzi fermerlər borc içindədirlər. Onlar pandemiya dövründə üzləşdikləri problemlərdən necə qurtulacaqlarını bilmirlər. Fermerlərin bir qismi hətta istixanaların fəaliyyətini dayandırmaq məcburiyyətində qalıb. Məsələni ITV Xəbər araşdırıb. Vaxtilə bura istixananın bir hissəsi olub və burada tinklər becərilib. Həmin məhsulların xaricə ixracı gerçəkləşib. Lakin son 4 ildə fermer buradan heç bir məhsul əldə edə bilmir. Səbəb isə pandemiya dövründə yaranmış çətinliklər olub. Çingiz Pirverdiyev zərər görən fermerlərdən biridir. Dediyinə görə vaxtı ilə borc xərclə istixana yaradıb və buradan əldə etdiyi gəlirlə pis yaxşı ailəsini dolandırıb. İllərlə çəkdiyi əziyyət indi göz görə məhv olur. Otuza yaxın işçimiz var idi, yaxşı işləyirdik. 19-cu ildən sonra 20-ci ilin əvvəllərindən pandemiya dövründə fəaliyyətimizdə çox problemlər yarandı. Çətin vəziyyətə düşdüyümüzə görə, demək olar ki, istixananın yarısı bərbat vəziyyətə düşdü. Qaza borcumuz yarandı, işçilərimizdən ixtisarlar çox oldu. Ona görə də işimizdə axsamalar böyükdür. 3 hektara yaxın sahəmiz var. 2020-ci ildən pandemiyadan əlaqədar olaraq fəaliyyətimiz dayanıbdır. Qazla bağlı borc yarandı. Çətinliklər yaşadıq. Ona görə də işimiz hal-hazırda getmir, dayanıbdır. Fermerlər deyir ki, pandemiya dövründə əkib becərdikləri tərəvəzi xaricə ixrac etdikləri zaman yaranan bəzi gecikmələr və satışdakı çətinliklər onları xeyli ziyana saldı. İstifadə etdikləri qazın pulunu da ödəyə bilmədiklərindən borc yarandı. Hətta bəzi fermerlərin kommunal borcu 100-200 min manatı ötüb. İndi problemdən çıxış yolu tapa bilməyən bəzi istixana sahibləri ya istixananın fəaliyyətini dayandırıb, ya da təsərrüfatı tamamilə ləğv ediblər. 27 min ziyanım oldu, onun dalında 9 min oldu, sonra elə əkin içində ola-ola mən bunu ləğv elədim. Gördüyünüz bu sahə varmı? Beləsinə hamısı panik idi, işçilərim var idi, 6 nəfər işçim işləyirdi vaxtı ilə. Ölüm, şərait dənə qurmuşduq özümüz üçün. Suyuma kimi, krantıma kimi buradaydı, şığıma kimi, hər şey. Hər bir şərait var idi. Sonra da ziyan oldu, ləğv elədim. Başta hektarə yaxında 2 nəfər var, onlar ləğv elədi. Təmiz bax, metallama verdik də elə bir. 75 min xaç qoyduq, 25 minə verdim. Fermerlərin hamısı qazdan istifadə etmir. İstixanasını mazotla və digər duru yanacaqla qızdıranlar da var. Lakin burada da xərc çox olduğundan çətinlik yaşayanlar olur. Yağın boş qazıbsa 80 manatdır. Onu mən günə bir boşqa, iki boşqa yağ yedir. Onun peçidir, onun gərək bir qar ol qoyasın, ona baxa, səhərə kimi yatmaya. Məsələ ilə bağlı Azərqaz İstehsalat Birliyindən bildirdilər ki, KOBİ ilə birlikdə mütəmadi olaraq sahibkarlıq subyektləri ilə görüşüb onların problemləri ilə yaxından tanış olurlar. Yığılıb qalan debitor borclara gəldikdə isə qurum onların mərhələli şəkildə ödənişinin təmin edilməsinə şərait yaradır. Sadəcə bəzi sahibkarlar pandemiya dövründə yaranan debitor borcun ödənişində elə də maraqlı deyillər. Qeyd edək ki, Şəmkir rayonunda ümumilikdə 6459 hektar sahədə tərəvəz əkilib ki, onun da 1049 hektarı istixanaların payına düşür. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, ITV Xəbər, Şəmkir. Taksilərlə bağlı yeni qaydaların qəbul edilməsindən sonra taksi fəaliyyətinə məşğul olan xeyli sürücünün daha aşağı qiymət avtomobillərini satışa çıxaracağı ehtimal edilirdi. Bəs görəsən, təxminlər özünü doğruldurmu? Hazırda maşın bazarında vəziyyət necədir? Qasım Xuluflunun video materialını izləyək. Sosial mediada Priusların kütləvi satışa çıxarılması haqda xəbərlərin yayılmasına baxmayaraq, bu hal bazarda özünü göstərmir. Müşahidələrimizə görə deyə bilərik ki, avtomobil bazarında durğunluq müşahidə olunur. Satıcılar deyir ki, düzdür, yanvar-fevral ayları ilə müqayisədə son günlər müştəri sayında artım var. Qiymətlər isə tələbdən asılı olaraq dəyişir. Ən çox alıcılar xırda maşınlara
balaca motorlara, belə deyək, ekonom maşınlara, hibriddi, tokdu, alıcıları çoxdur. Qabaqki kimi, yəni ki, qabaq böyük motorlar da satırdı, alıcılar onlara da tələbatı vardı, amma indi azalıb. Hal-hazırda rənglə bağlı, qiymətlə bağlı bir problem görmürəm. Əgər alıcının ürəyinə yatırsa, o maşını pulunu verib alır. Bazara gələnlərin əksəriyyəti mənzərəni kənardan seyretməklə kifayətlənirlər. Avtomobillərin çoxu ya ilinə, ya da yanacaq sərfiyyatına görə alıcıları qani etmir. Qiymətlərdən də narazıdırlar. Dediklərinə görə istehsal ili köhnə avtomobillər dəyərindən artıq qiymətə təklif edilir. Əsas maşının özü deyil də, yəni maşının bizə sağlamlığı lazımdır. Fərqi yoxdur maşının. Qiymətlər yəni bahadır. Məsələn, Çeşka götürüb, deyək ki, 97-nin 98-nin Çeşkası 13.000-ə, 14.000-ə, yəni o qiymət o deyil də, yəni bahadır. Mütəxəssislər bildirir ki, əvvəlki illərdə avtomobil idxalında üstünlük Avropa və Rusiyanın payına düşürdüsə, indi vəziyyət dəyişib. Artıq Asiyanın nəhəng avtomobil istehsalçıları, Cənubi Koreya, Çin və Yaponiya siyahıya liderlik edir. Bu isə ekonom avtomobillərə və elektromobillərə olan tələbatın artması ilə əlaqələndirilir. Qasım Xuluflu, Qadir Əliyev, İTV Xəbər. İTV Xəbərə baxırsınız, Rusiya və Ermənistan tərəfindən qarşılıqlı olaraq bir-birinə yalan danışmaqda ittiham etməsi davam edir. Bu arada Almanyanın Xarici İşlər Naziri Putinin NATO-nu yeni münaqişəyə çəkmək istədiyini dilə gətirib. Bəs görəsən, Qafqaz regionu nəhənglərin münaqişəsinin yeni ocağı olacaq mı? Rusiyanın İrəvandakı səfiri Sergey Kapırkin, Ermənistan parlamentinin sədri Alen Simanyanın rəsmi Moskvanın onun ölkəsini aldatdığına dair bəyanatına münasibət bildirib. Səfir deyib ki, Simanyan açıq-aşkar yalan danışır. Çünki Moskva 2020-ci ildəki ağır müharibənin yekunlaşmasında mühüm rol oynayıb. Simanyan çox gözəl bilir ki, Rusiya hərbi qarşı durmaların qarşısını almaq üçün bütün vasitələrdən istifadə edir, deyə Kapırkin bildirib. Görünən odur ki, qarşılıqlı ittihamlar davam edir. Yeri gəlmişkən, Almanyanın Xarici İşlər Naziri Annalena Baerbock, Rusiya lideri Vladimir Putinin NATO-nun yeni münaqişəyə çəkməyə çalışdığını deyib. Yeni münaqişə ocağının hansı istiqamətdə alovlanması ehtimalını isə dəqiqləşdirməyib. Hələlik söz qarşı durması şəklində baş verən NATO-Rusiya dırnaqarası yarışının aprelin 5-də Brüsseldə keçiriləcək Blinken von der Leyen-Paşinyan görüşündən əvvəl intensivləşməsi fonunda baş verdiyi diqqətdən yayınmır. Ermənistanı Avropa, ABŞ, deməli, Rusiyanın əhatə dairəsindən qopartmaq və özünə yaxınlaşdırmaq məqsədini daşıyır. Burada yeni bir mərhələ üzə çıxır, yeni bir vəziyyət artıq bəlli olur. NATO-Rusiya qarşı durması və Rusiya çox narahatdır, buna çox kəskin bir reaksiya verir müxtəlif səviyyələrdə. Ekspertlər hesab edir ki, İrəvan Rusiyanı regiondan təcrid etmək üçün beynəlxalq dəstək axtarır. Qərblə əməkdaşlığın artırılması da buna xidmət edir. Elə 5 aprel görüşü ilə bağlı yayılan iddialardan biri də Ermənistanla Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı arasında təhlükəsizlik zəmanəti ilə bağlı müəyyən sazişin imzalanacağından ibarətdir. Sonra isə Sonra da bu saziş Avropa ölkələrinin, xüsusən Fransanın Ermənistanda hərbi baza yerləşdirilməsinə gətirib çıxara bilər. Onu da fərqli adlandıra bilərlər. Hərbi missiya, mülki missiya, polis missiyası, mülki polis missiyası və s. Avropalılar və Amerikalılar fərqli hiləgər adlardan istifadə etməyi çox yaxşı bacarırlar. Onlar Cənubi Qafqaza sülhü təmin etmək üçün gəlmirlər, nüfuzlarını artırmaq üçün gəlirlər. Bu cəhətdən Amerika Birləşmiş Ştatları və Avropa İttifaqı Cənubi Qafqazda sabitliyi pozan amillərdir. Ona görə də bütün region dövlətləri həmin sabitliyi pozan amilləri Cənubi Qafqaza buraxmamaq üçün birgə çalışmalıdır. NATO-Rusiya qarşı durmasının növbəti astanasının Ermənistan olacağını indidən dəqiq təhlil etmək mümkünsüzdür. Siyasi müşahidəçilərin fikrincə, həm Ermənistanın qərbdən uzaq regionda yerləşməsi, həm də bu ölkədə Rusiyaya bağlı qrupların çoxluğu bu planın həyata keçməsinə mane olan amillərdir. İstənilən halda İrəvanın NATO-Rusiya qarşı durmasında rol oynaması, fillər dalaşanda otlar əzilir misalını xatırladır.
Ukrayna Amerika Kongresindəki fikir ayrılıqlarına görə blokunun rəsmi Vaşinqton tərəfindən vəd edilən hərbi yardımı almasa ordu geri çəkilməli olacaq. Bu barədə Ukrayna prezidenti Vladimir Zelenski Washington Post qəzetinə müsahibəsində bildirib. Onun sözlərinə görə Birləşmiş Ştatlardan dəstəyi almasa Ukraynada nə müasir hava hücumundan müdafiə sistemləri, nə Patriot raketləri, nə də 155 mm-lik artilleriya mərmiləri olacaq. Bu isə o deməkdir ki, Ukrayna qoşunları geri çəkilmək məcburiyyətində qalacaq. Martın 11-dən bəri Rusiyanın Belqrad vilayətinə hücumlar nəticəsində təxminən 1400 yaşayış binasına ziyan dəyib. Bu barədə vilayətin qubernatoru Vyacheslav Gladkov bildirib. Onun sözlərinə görə indiyədək 359 obyekt bərpa edilib. Vilayətin qubernatoru qeyd edib ki, davam edən hücumlar səbəbindən zərər dəyən yerlərin nəzərdə tutulan müddətdə bərpası mümkün olmayıb. Rusiya isə Ukraynanın Odessa şəhərinə növbəti dəfə zərbələr endirib. Rəsmi Kievin məlumatına görə Rusiya Qara Dənizdən şəhərə 2 raket atıb. Onlar zərərsizləşdirilib, lakin şəhərin bəzi ərazilərində raket qalıqlarının düşməsi nəticəsində 5 nəfər xəsarət alıb. Belqradda yaşayan 2700 məktəbli isə təxliyə edilib. Bu barədə şəhər meri Valentin Demidov məlumat verib. Onun sözlərinə görə məktəblilər Rusiyanın digər regionlarına göndərilib. Qeyd edək ki, 2022-ci il fevralın 24-də başlayan Rusiya-Ukrayna müharibəsi son dönəmlər daha da intensivləşib. Tərəflər qarşılıqlı olaraq müxtəlif çaplı silahlardan və pilotsuz uçuş aparatlarından şəhərlərə hücumlar edirlər. Sabah Türkiyədə bələdiyyə seçkiləri keçiriləcək. Seçkilərdə 61 milyon 440 mindən çox seçicinin səs verəcəyi gözlənilir. Bələdiyyə seçkilərinə hazırlıqla bağlı son məlumatları İTV Xəbərin Türkiyə üzrə xüsusi müxbiri Ramin Hüseynov çatdıracaq. Hər vaxtınız xeyir olsun Ramin, buyurun, eşidirik sizi. Salam, axşamınız xeyir olsun. Bəli, sabah Türkiyədə yerli özünü idarə etmə orqanlarına seçkilər həyata keçiriləcək və qeyd edim ki, seçkilər səhər saat 8-dən başlayıb, axşam 17:00-da sona çatacaq. Lakin Türkiyənin bəzi bölgələrində güləşin tez batması səbəbindən Türkiyənin Yüksək Seçki Komissiyasının göstərişi ilə seçki saatları 1 saat önə çəkilib bəzi bölgələrdə. Yəni, seçkilər o bölgələrdə səhər saat 7-də başlayıb, axşam 16:00-da sona çatacaq. Qeyd edim ki, 81 vilayətdə bələdiyyə sədrləri seçiləcək, ümumilikdə isə bununla yanaşı 50.336 kənd və məhəllədə isə muxtarların seçimi həyata keçiriləcək. Bu seçkilərdə 1.032.610 gənc ilk dəfə öz səs vermə hüququndan istifadə edəcək. Ümumilikdə seçkilərə 34 siyasi partiya qatılıb namizədləri ilə və qeyd edim ki, seçkilərin təhlükəsizliyini təmin etmək üçün polis və təhlükəsizlik orqanları əlbəttə ki, sabah xüsusi gücləndirilmiş iş rejiminə keçəcək. Seçki günü bəzi qadağalar da tətbiq olunacaq. Onlar haqqında məlumat vermək istərdim. Belə ki, sabah səhər saat 6-dan axşam gecə yarısına qədər spirtli içkilərin satışı və istifadəsi qadağa olunub. Gün ərzində çay evləri, internet kafeləri fəaliyyət göstərməyəcək. Əyləncə mərkəzlərində yalnız yemək veriləcək. Bu qadağalar gecə yarısına qədər davam edəcək. Media təmsilçilərinə də bəzi qadağalar tətbiq olunub. Türkiyə Yüksək Seçki Komissiyası tərəfindən belə ki, axşam 18:00-a qədər hər hansı bir media təmsilçisinin seçkinin nəticələri haqqında təxmin, şərh verməsi qadağan olunacaq. Saat 18:00-a qədər bu qadağa davam edəcək. 18-dən 21-ə qədər yalnız Türkiyənin Yüksək Seçki Komissiyasının verdiyi məlumatlar əsasında yayımlar yapıla biləcək, həyata keçirilə biləcək. 21:00-dan sonra isə artıq media təmsilçiləri sərbəst yayıma davam edə biləcəklər. Hələlik bizdən verəcəyimiz məlumatlar bu qədər. Ətraflı məlumat üçün sizə təşəkkür edirik. Martın 31-dən Bolqarıstan və Rumıniya Şengen zonasına qismən qoşulacaq. Həmin ölkələrdən olan insanların Şengen zonasına daxil ölkələrin daxili hava və dəniz sərhədlərində pasport və ya viza təqdim etmələrinə artıq ehtiyac qalmayacaq. Lakin yerüstü keçid məntəqələrində yoxlamalar aparılacaq. Avstriya, Bolqarıstan və Rumıniyanın qeyri-qanuni miqrant axınının öhdəsindən gələ bilməyəcəyindən narahat olduğu üçün buna israr edib. Rəsmi Viyananın gələcəkdə mövqeyini yumuşatması üçün Rumıniya və Bolqarıstan sərhədlərdə nəzarəti gücləndirəcəklərinə söz verib. Qeyd edək ki, Bolqarıstan və Rumıniya 2007-ci ildə Avropa İttifaqına qəbul edilib.
Niderlandın Ede şəhərində bir neçə nəfəri kafede girov götürən şəxsi polis saxlayıb artıq. Bütün girovlar azad olunub. Bildirilib ki, hadisənin terror aktı olduğuna dair heç bir əlamət yoxdur. Qeyd edək ki, baş verən hadisinə əlaqədar hüquq mühafizə orqanları yaxınlıqdakı 150 evin sakinini təxliyə edib. Sakinlərdən şəhərin mərkəzindən uzaq durmaq xahiş edilib. Hadisə yerinə xüsusi xidmət orqanları cəlb olunub. İspanyada Nelson qasırğası ilə üzləşib. Nəticədə ilkin məlumata görə 4 nəfər həyatını itirib. Ölkənin şimalında dalğaların hündürlüyü 8 metrə çatıb. Güclü külək, ağacların aşması və yollarda təhlükəli vəziyyətin yaranması səbəbindən bir çox bölgələrə əlverişsiz hava şəraitinin həftə sonuna qədər davam edəcəyi barədə xəbərdarlıq elan edilib. 2011-ci ildən bəri ilk dəfə olaraq qeyri-sabit hava şəraitinə görə Pasxa bayramı ilə bağlı tədbirlər ləğv olunub. Belə, hörməli tamaşaçılar, bu saatı və bugünü çatdırmaq istədiklərimiz bu qədər. Yenidən görüşmə ümidi ilə sağ olun, salamat qalın.